Hələ mən uşaq ikən, uşaq deyəndə ki, gənc deyim, artıq mənim 14 yaşım vardı. Pul qazanmağı bilirdim. Atam məni məcbur elədi, kamanca sınıfına apardı. Müəllimim də mənim hələ öz kəndçim Əlbəndə Əliyev oldu. Bir üçüncü, dördüncü sinifə qədər mənlə baş aldadırdım ki, çalmam, gedməm onun dalıca. Amma atamın böyük arzusu vardı ki, mən bu sənəti inkişaf etdirəyim. Bu sənətdə özümü bağlayayım. Mən 8-ci sinifi qutarıb, 9-cu sinifi başqa bir məktəbdə oxumağa gəlirdik. 206 nömrəli məktəbi qutardım, gəldim 125 sali məktəbə. Orada bizim bir Heydər müəllim vardı, Eyvazov. Mənə durğuzdu ayağa və dedi ki, Nazım gəl daskaya. Gəldim, mənə dedi, bir dənə kombayn sözü yaz. Yazdım, mənə qeyd dedi ki, bu kamançadan bərk yapır. Allah ona qanı-qanı rəhmət eləsin, mən kamançaya bağladım özümü. Mən bugün peşman deyirəm. Bəlkə də mən bunu belə deyərdim. Təzədən doğulub kamança sənətinə gəlsəydim, ola bilər bəlkə də peşman olardım. Niyə? Bu bizim sənətlə məşğul olan insanlarımız ki var. Mən açıq deyəcəm. Dostluq edərsən ilə. Amma baxıb görərsən ki, o dostluqdur. Bu sənətdə o qədər paxıllıqlar var. Mən bu sənətə öz həm sənətindən, qabiliyyətimlə gəlmişəm. Çünki mən bu sənətdə xəyanət edəməmişəm, heç kəsə. Mən bu universitetə 1999-cu ildə gəlmişəm işləməyə. O vaxt hələ Milli Konservatoriya yaranmamışdı. Milli Konservatoriya bundan sonra yarandı. Bir muğam çalacaqam, bir qulaq açıqçıq, birinci kustar vaxtı. Dərsimiz proses dərəncində gecək. Mən də çaldım, gəlcək çalınca. Yaxşı. Thank you.
Benim büyük oğlum da çok güzel kanun çalır. 93. ilde Respublika'da ilk defa kanun üzere oğlanlardan birinci yer tutan benim oğlum oldu, Elgun. Toğrul mənim bu sənətimi davam elətdirdi. Toğrulun ilk müəllimi anası olub. Mənim yoldaşım da kemança müəllimi işləyir. İndi Asif Zeynalıya dərs deyir hal-hazırda. Toğrul sola Asif Zeynalıya daxil olanda onun müəllimi Adgözəl oldu, ixtisas müəllimi. Sonra Arzu müəllimi oldu, ixtisas müəllimi. Bilməm, ikinci kursda ya birinci kursda. Ama Muğam müəllimi Toğrulun Asif Zeynalıda da mən almışım. Toğrul sənədlərini İncəsənət Universitetinə verdi, daxil oldu. Onun ixtisas Muğam müəllimi də mən almışım. Toğrul magistraturaya daxil oldu, orada da müəllimi mən almışım. Sonra Toğrul aspiranturaya daxil oldu. Bizim ümidlərimizi doğrultdu. Yəni, öz sənəti ilə, öz tərbiyəsi ilə, ağlı ilə bu gün gəlib çıxdı. Mən deyərdim ki, mənim 40 ildə əldə etdiklərimi Toğrul 4 aya hamısını həll elədi. Hələ bilirlər ki, Muğam müsabiqəsində çalmaq asandı, xeyr. 4 ay hər gün səhvsiz orada durub çalmaq hər sənətkara qismət olan şeydir. Çünki o səhnədə oturanlar və yaxud efir vasitəsilə qulaq asanlar, mən ancaq musiqiçiləri deyirəm. Onlar səndə yaxşı şey axtarmırlar. Onlar səndə nöqsan axtarlar ki, sən nöqsan eləyəsən, əl üstü vursunlar sənin üzvə. Amma onlar onu eləyə bilmirlər. ...33 yaşında Toğrul prezident tərəfindən əməkdar artist fəxri adına layiq görüldü. Mən bunu 56 yaşında almışam. Toğrul 33 yaşında sənətşünaslıq üzrə fəlsəfə doktoru oldu. Məli onu eləməmişəm. Düz deyibləri, tələbə məlindən birileri birbaşda irəli olsa daha yaxşı olar. Mən bunu uca şahidiyəm. Mənim tələbələrim... Mənim üzümü ağ eləyiblər, başımı uca eləyiblər ki, onlar qabaq gedirlər, mən bunlarla fəxr eləyirəm. Ah.
əslində sənətə gəlməyim necə olub? Yəni uşaq yaşlarında olub. İndiyə nə qədər yadımdadır. Hələ 6 yaşım var idi. Biz başqa evdə qalırdıq. Onda anam, atam yox idi evdə. Anam dedi bir kamançanı götür baxım. Götür bir çal. Yəni öyrədim də sənə. Mən götürəndə belə baxa-baxa hələ birinci səfərdir kamança ilə tanış oldum 6 yaşına. İndi necə yadımdadır? Simi barmağımı kesti. Simi dartanda simi barmağımı kesti. Artıq 91-ci ildən anam qoydu mənə kamançaya ki, biz qoyuram kamançaya sən. Sözün düzü atam razı olmayıb əslində. Elə kamança sənətinə qoymaq onu əsasən mənim təqidimdə olub. Atası istəmir heç birini. Nə Elnuri, nə də ki Toğrul. Mən onlarda olan deməli, istedadı, musiqi olan duyumu görmüşdüm. Mütləq, heç olmasa bu uşaqlar musiqi təhsili, musiqi məktəbi də olsa musiqi təhsilini alsınlar. Mən elə bilgiyirəm ki, musiqi kollecində də dərs deyirdim Asər Zeynallı adına. Həm də 12 saylı Tofiq Quliyevanda uşaq musiqi məktəbində də dərs deyirdim. Elə oldu ki, Elnuri kanon sinifinə qoydum. Ümumiyyətlə, bizim ailədə bir lokomotivimiz var bizim də, yəni hərəkət verici bir enerji mənbəyimiz var. O da bizim anamızdır. Çünki siz ailə təməli qurulanda istər atam, istər anam əslində bunların özünün də bir belə deyək də çox gözəl bir vəhdəti olur. Bizim istər Toğrulun, istər mənim, istər uşaqlıqdan tərbiyəmizdə, bugünkü günümüzdə və qazandığımız hərənin öz sahəsində qazandığı uğurlarda təbii ki, həm atamın, həm anamın ikisinin bir nöqtəyə vurması. Bax, bu önəmli şeydir. Yəni, onların böyük rolu olub. Və atamın istəyinə görə mən tibb sahəsini seçmişəm. Amma paraleldə, həmçinin də, yəni musiqi də öz yerində, yəni musiqi seçimində, yəni kanun alətinin ifaçısıyam. Götürdüm, qoydum kamançaya. İlk müəllimi də oldum mən özüm. Qutarandan sonra məktəbi Asif Zeynalı adına musiqi texnikumuna qəbul oldum. Orada artıq anam olmadı müəllimi. İki il Adgözəl müəllimdə oxumuşam. Adgözəl müəllim Əliyev, iki il Arzu Səlimova. İki il muğamdan Ədalət Vəzirovda oxumuşam. İki il də sonra atamda oxumuşam muğamdan. Artıq mən deyərdim, sırf mənim həvəsdən gedirsə söhbət, Asif Zeynalının ikinci kursundan məndə tam kamançaya həvəs oyandı. Mən Mir Nazimin oğlu olaraq mənim üçün bir balaca Həsən olub. Atam mənim dayağım olub da, bu yolda. Amma atamın atası şofer olub, sürücü olub, o lap, necə deyim sizə, lap əziyyətlə bu sənətə gəlib. Biz yəni gəl də deyirəm ki, atam Mir Nazimin oğlu həmişə üstümüzdə yazılıb ki, bu Mir Nazimin oğludur.
Hər bir ifaçı sənətə gələndə salis kimi gəlir. Birinci mütləq ifaçı kimi gəlməlisən, özünü tanıtmalısan. Azərbaycanın ikinci kursundan ya birinci kursundan artıq mən dediyimi görür ki, məndə bir belə həvəs oyandı. Artıq onda atama dedim ki, mən istəyirəm mən ansamblları. Çünki ansamblə getmədən, rəng öyrənmədən, müşahidə eləmədən bu yenə də hardansa axsıyırsan, professional olmursan. Və atam ilk dəfə mənim üçün xahiş elədi. İlk dəfə möhlət həmidən xahiş elədi ki, uşaq gəlsin ansamblda, çəkiliş falan lazım deyil. Gəlib öyrənsin, sadəcə məşqlərvə gəlsin. Otursun, rəngləri, təsnifləri öyrənsin. Hələ-hələ də oldu. İlk dəfə mən başqa ansamblara gedməmişəm. İlk ansambl, professional ansambl Əhməd Bakıxanovla, xalçalıq alətləri ansamblına gəldim. Sonra, məsəl üçün, Sahib Paşazadə ilə də fəaliyyət göstərməyə başladıq. Hər hansı bir tədbirlərdə, məsəl üçün, o mənə zəng edirdi ki, kamança lazımdır, gedə bilərik filan tədbirlərə. Hə, bax, bələnçik artıq trio fəaliyyətə başladı. Bəli, Asırcın alından sonra mən qəbul olmuşam Mədəniyyət və Azərbaycan Dövlət Mədəniyyət və İncisənət Universitetinə. 4 il bakalavr oxumuşam, 2 il magistr, 3 il aspirantur oxumuşam. Amma magistraturaya da, aspiranturaya da sırf atamın təkidi ilə olub. Yəni, yox mütləq oxumalısan, demişəm ki, məsəl üçün, oxuyaram da, qoy bir il fasirə edirim, sonra girib təhsilimi davam edirəm, deyirdi, yox, mütləq oxumalısan. Özü bax, sonra artıq aspiranturaya qəbul oldum. Aspiranturaya qəbul olanda mütləq elmi iş getirməlisən. Elmi işimi götürdüm, şükür Allaha ki, gözəl də alındı dillərinə görə, yəni kamança ifaçıları haqqında idi. 2015-ci ildə bunu aprel ayının 22-si müdafiə elədim. Oktyabrın 21-i sənətşünaslıq fəlsəfə doktora diplomumu təltif elədilər mənə. Mənim doktorluğu müdafiəmlə əməkdar artist, Fəxri adam almağımda bir ay çəkmədi. '96-cı ildən, '97-ci ildən sırf professional səhnədəyəm. Dediyim kimi, ansamblarda, konkurslarda salis. Sonra artıq başladım özəl festivallara gedməyə. Yəni, Aygün bəylərlə işlədik, getdik Səmərqəddə Şərq Təranələri festivalında birinci yerə layiq gördük. Sonra Sahib Paşazadə ilə, Bəyim xanım Vəliyevə ilə getdik, Kanadada Grand Prix götürdük. Sonra Qazaxıstanda getdik, yer qalib oldu. İnsanlığı sənətindən də böyüdür. Və mən bunu cəsarətlə deyəm. Çünki onun elədiyi yoldaşlıq, onun elədiyi dostluq, mehribançılıq, qayğı keçdi. İnandıram sizi 100-dən bir adam da olar. Bizim aramızda 2 yaş fərq var. Hərdən elə olur ki, Toğrul onu 20 yaşa qədər qaldırır bilirsiniz. Yəni, mənim içərdən çox daxilən, çox xoş olur mənə ki, o duyur məni.
maliyyətlərə baxmayaraq yenə də mənim atama, onun sənətinə böyük ehtiyacım var. Çünki niyə görə? Mən özüm də pedagogam. Atam da uzun illərin 45 ilinin pedagogudur. Hindinin özündə də, baxmayaraq ki, onun tələbəsi olmuşam, İnci Sənət Universitetində 6 il ondan təhsil almışam. Hindinin özündə də mənim nə maraqlandıran varsa, çünki yenə də vurğuladığım kimi, Azərbaycan klasik muğamlarını çox gözəl bilir. Bir ifaçı kimi də çox gözəl ifaçı olaraq. Zəng edirəm ki, filan muğamda filan şöbə necə olmalıdır? Baxır, deyir ki, gələrsən başa salaram. Bir də görsən, deyirəm ki, mənə bu muğamı bu cür çalmaq lazımdır. Ya deyir, gəl, narahat olma. Ya deyirəm ki, mənə konsert forma lazımdır ki, konsertdə çıxıb bu formada çalmaq lazımdır ki. Ya deyir, narahat olma, gəl, evdə sənə deyim, necədir. Ay, sağ ol. Bizim ailədə kamança sənəti uzun illər hələ yaşayacaq. Əslində kamança ilə sırf dostluğum, baxmayaraq ki, 91-ci ildən kamançaya gedmişəm, amma sırf bağlanmağım 96-cı ildən sonra oldu. Yəni, Asaf Zeynalarla birinci kursuna daxil olandan sonra sırf bu alətə bağlandım. Yəni, bu alət əslində bəzilər bu alətə taxta parçası kimi baxır ki, yəni taxtalan düzəldiliyib. Amma əslində bu heç də elə deyil. Canlı alətdir. Doğrudan canlı alətdir. Yəni bu alətlə, bu alət istiyə düşəndə bir cür olur, soğuğa düşəndə bir cür olur. O aləti bir gün çalmadın bir cür olur. Yəni hər gün çaldığın bir cür olur. Hələ bir ki, bu alət canlıdır da necə balaca uşaqla necə rəftar eləyərsən, balaca, körpə, bu da hələ bir alətdir. Yəni baxmayaraq, gənə dedirəm, taba tut ağacıdır, armud ağacıdır, balıq dərisidir. Zoğal ağacıdır, atın quyruğudur. Bunlar canlıdırlar. Bu alət olmasaydı, bəlkə də nə Mir Nazim Əsədullayev olacaqdı, nə Toğrul Əsədullayev olacaqdı. Arada bir anam, yenə də anam, mənim oğluma Mir Əkbərə arada bir öyrədir. Yəni xırda-xırda, indi o balacadır, 7-8 yaşı var da, yəni məsələn xırda-xırda məsəl üçün öyrədir ona cücələrimi çalmağı öyrədir, qatar mahnısı var, öyrədir. Yəni, sırf bilmirəm gələcəkdə olacaq, olmayacaq. Olsa heç də pis olmaz. Yəni, mən ona paxıllıq sinə baxmıram. Əksinə olsa lap yaxşı olsun. Bəlir müəllim, istərdim bu film haqqında. Niyə məhz... Atadan oğula və eyni zamanda Mir Nazim bəy və Toğrul. Bu ailədə kaman sənəti öz inkişafını demək olar ki, müsbət mənada ən yuxarı zirvəsindədir. İstədik ki, bu ailə haqqında, kaman alətinin inkişafı haqqında azad olsun göstərək və gələcək nəslə bir yadigar olaraq qoyaq. Masamızın üzərində kamança varsa, çox rica edərik, gözəl bir ifa alaq.